Görən sən dədən əzək yafədən nədir pozursa bala olursan ya Biləsin ya tanıya bilməkdir Hər qozərqahda vırmışdılar da Xeyzəran daş Ya imam zəmək Dediyəm mən bu başım oxşar soxu babama Deyəsən ki məni bəxtim yetir yara Gecəyə Söylədi Zeynəb ona məqsədə çatdım gözəlim Səni təqdir yetirdi sərsindara Gecə Ama dol yalvar Zeynəbə Al diyor başı yağmışak Bax bir diqqətinə Sürətin günara Gecə Hacnad Andolan la Ləbs-i cəlalədə Bu bəndi təbrizlər mənə On dəfə tükrar elətdi Dedi baba Xoş gəlmişsən Dedi baba Ələri mənzilə Baba Ələri mənzilə Vəsiyyətim dar və canlıdır Dilim bimarə gecə Nə yuban bir səfərin Fatimənin sinə girin Olmaya dəvət edib məhzər dağdara Gecəm ehsaklərə bax Baba orucə yüzün Səfər eşqə gidəndə bilirəm Hansı evdə qonaq oldum baba iftara Uca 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 Çalsan hər yanda o söz oxuyum o söz. Baba Baba İmam-ı zəmən qapı yaldın dedim Al bəndim yiyəcəyəm və dər gələcək günə döyəcəyəm Bax, bax, bax Baba Fikir ver, Noxan, fikir ver, fikir ver Xul kim bilir Xul kim bilir Baba, əmməm ona nifrin eləyir Allah, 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 Allah,
ادام سيد دربان بابا خول جندي بابا ما Bravo, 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 Bürüner kâben acar kırmızı yastara Vay mene Vay Baba Bir öpüşen burada haridar gece heyzeran hezdezde etmer ama özürden senin lebler yaren sen başlama boktar gece جهت زهران سسالة ورجع مالنا قلب بير بوسة قويب زينب يا بار يا دوش شيرا بخي جزا دشت باش بشترا نانزمالا بشترا Balu'a rahmet Seyfi, Murtazu'a rahmet Seyfi. Düştü baş bir dere, nazı bana bir dere. Yaran rahşerken itret yatara. Gece bana canım iki yorgun balalar dörenedi. Hun edil zahir. هم سرب سارا جذب اهلر میزدن استادلر میزدن میشم وسیعت بول بول بیدو بیت باش چریزیم دوم خش هدیم دوم پسیم دوم بیدن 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 نتیز بود دو بیت مختار دی بیلیم شروع کردم اخو میاد میچوش دنن وسیله بریم Okursan, çeş, çeş, okursan, çeş, hatman okursan inşallah. Bu bir şeyden hemen okuyayım. Elə ki cənazə qaldı yerdə, xəbər yetişdi yəziyə, rüqəyyə camdı. Cənazə yerdə qaldı, Zeynəbin qiyaməti. Cənazə yerdə qaldı. Gəl, bura. Cenaze yerde kaldı Zeynep'in kıyameti. Yezid iki tane memur yolladı. Dedi gidin o yaralı başlattı benim kes. İlenci o memurlar geldi yaralı baş yaparalar kes. O ki sizin su hala göz var hanım Zeynep'e. O ki onun perzemin altında dardalanıyorsunuz o Reşide Zeynep. Gördüler geldi de yan acda emmi Zeynep dönedi memurlara dedi yavaş yavaş başla onda Zeynep'in gözü var eşitmeyip sen ha yavaş yavaş başla
yaban yaban yaban. Onda Zeynep'in gözü var. Yavaş yaparım başı. Sürbabinin sözü var. Bu benim yandım. O başı zülmülen adız. İnadet durmayasız. Bacısı yansın onun külleri size koymayasız.